Gel oradan gedərdim, yenə səfər edim. Orada daha yaxşı idi. Şəhəri qazıb töküblər. Vəziyyət xarabdır, xarab. Bir dənə gərək belə maydanoz gərək bir dənə kənarda saxlamalı da. Saxlaması olmaz. Bak buradan bir dənə külək vurur. Baba bir dənə bu hissələb bir dənə külək vurur da bak. Ana bak. Vurdu biraz. Çox çox adam vurdu. Bəzən o şey çox vurdu orada. Adam uçur göydə. Zahat elədim da. Nə oldun? Söndün? Söndün? Yaxşı. Söndün, söndün də. Sənə sözün çıxmayacağım ki. Qalın giymişəm yenə. Hamı deyir, isti deyil. Məsələ var, deyik qanaxıncan. Qoy təraxsın. Aşıracaqdım Allah haqqı. Ya vuracaqdım, ya aşıracaqdım. İkisindən birini eləyəcəkdim. Sağdakı maşın pis saxlamışdı. Əyri saxlayıb. Əksinə onu cərimə düşür. Türkiyədə kimi bizə də sivil polis olsa yaxşı olar. Cərimələyə. Kaskasız insanları, sonra yersiz maşın ağzını saxlayanları, hamısını. Mən cərimələmə daha yaxşıdır. Ondan sonra biraz bizdə mədəniyyət formalaşar. Deyəcək sahib bizdə mədəniyyəti yoxdur. Yoxdur, əlbəttə bizim. Bizdə necədə nə sürücü mədəniyyəti var? Nə növbə mədəniyyəti var? Bəlkə məsəhv deyirəm. Dönmək istəyirsən, zolağı dəyişmək istəyirsən. Sənə heç kim yol vermir. Arxaya verib çıxmaq istəyirsən, sənə heç kim yol vermir. Növbədə gözləyirsən, gəlir girilər növbəyə. Hələ mən saydıqlarım nədir ki? Hələ mən saydıqlarım nədir? Amma pul canlarına çıxanda isə olurlar mədəniyyətdə. Olurlar mədəniyyətdə. Elə deyil. Elədi. Elədi, din, din, din. Elədi, din, din. Elədi, din, din, din. Elədi, din, din. Skuterimin qolunu düzəltmişəm. Artıq skuter sürəcəm. Görmə skuterlər nə qədər qənaət edirlər. Təsəvvür et, maskirlə getmirəmsə. Avtobusdan geçsəm, 50 qəpik ora, 50 qəpik ora. Bu elə 1 manat. Dünə 1 manat, ayı 30 manat. Düzdür mü? Amma mən skuterinə eləcəm, pulsuz gelib, pulsuz gəlirəm. Onu işdə zaka qoyuram, heç evdə də qoymuram. Gör, nə qədər qabağa düşürəm. Ayı 30 manat. 30 manatı mən özümə, buna benzin vururam. Özüm üçün gətirəm. Elə deyil. Hələ mən bir yer nəzər tuturam, ha. Gör, gündə 2-3 yerə geçsəm hala vurur. 60 manat eləyəcək. 60 manata bilsən benzinə doldurub neynəmək olar. Oy da. Çap, et çap, hara rəngsdir, çap. Əlisə mən elektrik və sübət almaq istəyirəm. Sən elektrik vəsibət almaq istəyirəm. Sadəcə elektrik vəsibəti alsam qiyməti bahadır. Ona da hələ pul qoymuram. Q
Kardeşler mırt diye Allah hakkı. Kardeşler mırt. Kalbe görsene, iki tane oğlan maskete binmeye çok kalbe görsenir. Çok kalbe görsenir. Oğuzi kardeşim bir kadar diyorsun kaskası, bu iş yakışılır. Kaskasının videoyu da çok geçe görsenir. Abi, günden güne öz mənə tərəf gəlir bu yer. Günden güne mənə tərəf gəlir. Ya bunu qurcalayırlar mı, ne edirlər bunu? Niyə böyle şey olur? Gəl, bunu açım düzəldim. Ora girmə, ora girmə, ora sənlik deyil. Zorağı dəyiş. Zorağı dəyiş. Niyəsə belə gedə bilməyəm, qorxuram, yıxılarım maşın üstünə. Ara az olanda. Evə gələn kimi bunu düzəldəcəm. Bir dəmizi qabağa vermə, arxadan keçim, yerin varsa. Bunu sonra sayarsan. Asaka, pulu sonra sayarsan. Bir dən qabağa ver, bir dəmizi. Mənim yerim var qabaqda. Mənim qabaqda yer 453, biraz yerim var 453. Ay 453. Səncə o verməsin arxaya, o verməsin gəlib girəcək. Burada ver de qabağa da, bilin de ver qabağa da, bilin. Sigara çəkir elə. Səki var da burada da, səki var da burada da, səki var da burada. Pox boyda səki var da, pox boyda səki var da, poxdan da böyüdü. Çıx rədd ol, çeynə səkinə yet da.